Dnieper çayından Ukrayna ordusu tərəfindən vurulmuş K-52 alligator tipli helikopter çıxarılıb. Bildirək ki, Rusiyaya məxsus K-52 helikopteri bir neçə gün əvvəl Dnieper şəhəri üzərində vurulmuşdu. Qeyd olunur ki, helikopterdə tank əleyhinə raket sistemi, aviasiya bombaları və digər silahlar quraşdırılıb. Həmin görüntüləri təqdim edirik. Кабина потянула, отвалилась, но будем шукать кабину. Так выглядят российские космично-аэро-гоп-стоп-фотошоп войска.